Ancaq ən böyük terrorçu, hansı ki bütün bu terrorist qrupasına rəhbərlik edirdi və başqa ölkələrdə gizlənib Azərbaycana hücumlar edirdi, bizim əskərlərimiz, sərhədçilərimiz tərəfindən məhv edildi. Vətəni qorumaq borcunu öz qanı bahasına ödəyən daha bir sərhədçi isə Elton Xaləddin oğlu İskəndərov oldu. 18 iyun 2009-cu il. Cəllabad rayonunun Əsədli kəndi yaxınlığında dövlət sərhədini pozmuş silahlı qruplara qarşı silah tətbiq edilərkən 3 nəfər sərhəd pozucusu zərərsizləşdirilir, 3 sərhəd pozucusu isə yaralı olaraq saxlanılır. Sərhədçilərə qarşı silahlı müqavimət göstərən terrorçularla döyüşdə dövlət sərhəd xidmətinin əsgəri Elton İskəndərov komandirlərini və əsgər yoldaşlarını xilas etmək üçün həyatını qurban verərək qəhrəmancasına həlak olur. Əsgərin igidliyi yüksək qiymətləndirilmiş. Ona Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə Azərbaycanın Milli Qəhrəmanı adı verilmişdi. Milli Qəhrəman Qızıl Ulduz medalı Dövlət Sərhəd Xidməti rəisi tərəfindən qəhrəmanın atasına təqdim olunmuşdu. Elton İskəndərov 21-ci əsrdə Azərbaycanın Milli Qəhrəmanı adına layiq görülmüş ilk vətən övladıdır. Vətən sərhəddən başlanır. Bu sözləri böyük qürur və iftixarla qeyd edirəm. Çünki məhz bu qüruru və iftixarı sərhədçi qəlbində yaşada bilməzsə, o vətəninə, dövlətinə, prezidentinə xidmət edə bilməz. Fəxrlə qeyd etmək istəyirəm ki, bugün hər bir sərhədçi məhz bu hisslərlə yaşayaraq vətəninə, prezidentinə, xalqına sədaqətlə xidmət edir. Ümumilikdə isə qeyd etmək istərdim ki, sərhədçi olmaq, sərhədlərimizin mühafizəsi ilə məşğul olmaq, çox şərəfli olmaqla yanaşı, həm də çox... Milli Qəhrəman Elton İskəndərov. 18 iyun 2009-cu il tarixində 15-ci Sərhəd Zastavası xidməti ərazisində öz xidmət döyüş fəaliyyətini yerinə yetirərkən qəhrəmancasına həlak olmuşdur. 25 iyun 2009-cu il tarixində Azərbaycan Respublikasının prezidenti Cənab Ali Başkomandan İlham Əliyev tərəfindən Əsgər İskəndərov Elton Xaləddin oğluna Azərbaycan Respublikası Milli Qəhrəmanı adı verilmişdir. Tarixdə Əsədli Sərhəd Zastavasının xidməti ərazisində dövlət sərhədinin pozulmasına cəhd haqqında məlumat daxil olur. Qruplar dövlət sərhədinin mühafizə əmrini yerinə yetirmək üçün xidmət sahələri hərəkət etmişlər. Və bu qrupların tərkibinin birində Elton Xaləddin oğlu İskəndərovun olduğu qrup tərəfindən sərhəd pozularından birinə dayan komandası verilərkən sərhəd pozusu əmrə tabi olmayaraq partlayıcı əl qumbarası qısa bir zaman kəsimində qərar qəbul edən Elton Xaləddin oğlu İskəndərov qranatın üzərinə atılaraq öz canı bahasına əsgər yoldaşlarını və zabitləri ölümdən qurtarmış və qəhrəmancasına həlak olaraq əbədiyyətə qovuşmuş. Thank you.
zaman değil ya. Allahu ekber, Allahu ekber. Allahu ekber, Allahu ekber. Eşhedü en la ilahe Əsgər, salam. Yolun haradır? Əhməd bəyli tərəfə gedmirsən? Ləf kəndinə gedirəm. Otur, yolu sötüşürtərəm səni. Hər vaxtınız xeyir olsun, əziz dinləyicilər. Efirdə xəbərlərdir. Ötən gecə Cəlləbad rayonu Göytəpə sərhəd zastavasının Əsədli kəndi yaxınlığında dövlət sərhədinin pozulması halı qeydə alınmışdı. Qeydə alınan insident zamanı dövlət sərhəd xidmətinin əskəri İskəndərov Elton Xaləddin oğlu əskər yoldaşları və komandirini xilas etmək üçün sərhəd pozucularının atdığı qumbaranın üstünə atılaraq şəhid olmuşdu. Allah rəhmət eləsin. Keçid alırıq növbəti xəbərlərə. Ötən gecə Xızır O gəldi mənlə, özü gələnə qədər ruhu gəldi mənlə görüşdü. Əllərini çiynimə qoydu, dedim, amma qorxma. Mən həmişə səndənəm. Mən onu elə bil ki, 18-ci günü axşamüstü saat 5-dən sonra hiss elədim. Külək, bir külək qalxdı ki, dedim, Allah sən saxla, deyəsən nəsə nahaq qan var. Allah rəhmət eləsin, Allah hər birinizi qorusun, vətənin bu cür mərd oğullara daim ehtiyacı var. Elton'un hərbi xidmətə getməyə 6 ay qalmış. Elton bir günləri Əhməd Bəli kənd qəbirstanlığında mənə dedi, bu qəbirstanlığın qarşısını, yəni girişdən bir 20 metrə yerdi, enində dedi ki, bura daha saxla, bura qoyma dəfin olunmağa, dəfini qəbirstanlığın başqa hissəsində olunsun. Bir də soruşdu, nəyə görə deyirsən, dedi ki, qəbirstanlığa girəcəyi həmişə geniş olmalıdır, girişi çıxışı geniş olmalıdır. O əski hərbi xidmətə getməyə bir 3 gün, 4 gün qalmış və mənə dedi, dedi, bilirsən nəyə görə dedim onu sana, dedim, bilmədim, nəyə görə dedim, dedi, oranı ona görə dedim ki, düşmən tapdağında bir-birə torpaqlarımız var, biz müharibə şəraitində yaşayırıq. Ola bilər ki, düşmən tapdağında olan torpaqlarımız azad olunsun və haradasa deyir, gedirsən, özün hərdənirsən, baxırsan, şəhidlər harada dəfin olur? Deyirəm ki, qəbirstanlığın girişində, qarşısında, girişdə. Deyir, bax, ona görə də deyirəm ki, buranı saxla, ola bilər ki, şəhidlərimiz olar, bax, bu qarşıda dəfin olunlar. Arası bir 9 ay çəkmədi, həmən dediyi yer Elton'un özünə qismət oldu. Zəhmət olmasa burada saxlayın. Buyur, qardaşım. Əskər, birazdan gələcəm arxanca. Sərhədçi milli qəhrəman İskəndərov Elton Xaləddin oğlu bu sərhəd komandantlığında xidmət etmişdir. O xidmət etdiyi müddət ərzində nizam-intizamı və hərbi xidməti ilə digər əskər yoldaşlarından daima fərqlənmişdir. 18 iyun 2009-cu il tarixdə
Dövlət sərhədi mühafizəsi zamanı əsker yoldaşları və komandir heyətinin həyatını xilas edərək qəhrəmancasına şəhid olmuşdur. 25 iyun 2009-cu il tarixdə Azərbaycan Respublikasının Prezidenti Cənab Ali Başkomandan İlham Əliyevin fərmanı ilə Azərbaycan Respublikasının Milli Qəhrəmanı adına layiq görülmüşdür. Biz sərhədçi milli qəhrəmanlarla daima fəxr edir, onların qəhrəmanlıq səlnaməsini daim xidmətimizdə rəhbər tuturuq. Eltun məndən yanına gedəndə Əli Alevindən daraq istəmişdi. Dedim, ama iki dənə Əli Alevi gətir. Gələndə bir də daraq gətir. Mən fikirləşdikcə, o yadıma düşdükcə dözə bilmirəm. Eltonun elə bil ki, yeddisi çıxmışdı, gördüm söhbət gedirkən Eltonun yaylığından darağı komandirləri gətirmişdi, hər yan axtardım. Getdim, tapdım yaylığı da, darağı da. Baxanda gördüm ki, Eltonun qanı həm daraqda, həm də yaylıqdaydı. Sərhədçilər fəxr edirik ki, Azərbaycanın milli qəhrəmanı Elton İskəndarov Göytəpə sərhəd dəstəsində xidmət edib. Elton İskəndarov hər an bizim qəlbimizdədir. Hər gün bizim döyüş bölümümüzdə o bizim sıralarımızdakı kimi hesab edirik. Bizim hər bir zabitimiz, əskərimiz Elton İskəndarovun göstərdiyi şücaət və qəhrəmanlığı hər an göstərməyə qadirdir. Şəhidlər elə bir zirvəlikdir ki, hər insan şəhid ola bilməz. Bu Allahın qismətidir. O seçilmişlər deyirlər. Bax, şəhidlər seçilmişlərdir. Onlar necə ürəkli, necə qeyrətli oğul olublar. Çox sınadı bizi zaman. Neçə şəhid getdi qurban. Sinəsilə siper olan İgid əskər bəkən dayan. Sinəsilə siper olan İgid əskər bəkən dayan. Yə
Ya sad ol, ya canlan keç, ya canlan keç. İki yoldan birini seç, birini seç. Azatlığı şerbetin iç, şerbetin iç. Gidesker, mökem dayan, mökem dayan.